Əziz və hörmətli qonaqlar, xoş gəlibsiniz, səfa gətirirsiniz. Gənd əxlarınız var olsun, hamınızın ailənizdə belə gözəl gün, toy, bayram olsun mənim əziz qardaşlarım, hörmətli bacılar, analar. İndi xayiş edirəm musiqidən qardaşlarım, bir qəşək qudalar mahnısı gəlsin. Kim oxuyur, oxur, sən nə istəyirsən? Qudalarımızı dəvət elə məclisə xoş gəliblər. Gəlsin bir qəşək mahnı, qudalarımızı qarşılayaq. Qudalarımız xoş gəliblər. Asta qudamız, asta o. Astan dil. Maşallah, maşallah, qudalar xoş gəliblər, səfa gətiriblər. Aslanil qudalar var olsun. Qudalara yer yol göstərir, qudalara harada yaşamaq. Xahiş edin, bir əsliyiz. Ustaq bəy gəlimiz dəvət olunacaq məclisimizə. Eyvaz qardaşımız da xoş gəlib. Made in America, Amerikaniz. Sən Panaman hana, kavboy ayaqqabın hana.
Qudalarımız yerini tapdılar mı? Stollarını bilirlər mi harada eləşəcəklər? Əyləşin qardaşım, əyləşin durmaq yox. Gel orada. Olar. Burada da stol boşdur. Var da yer. Kim əziz qardaşlar, var olsun bizim elimiz, var olsun bizim obamız. Doğrudan qabal, qabal, hər yerdə qabaldır bu. İstər kənddə, istər burada, hamı maşallah gəlir. Belə gündə lazım bir gün dəstək, belə gündə dayaq lazım. Başqa gündə nə var ki? Doğrudan sağ olun, bacımızı tək qoyub gəlibsiniz, Allah canınızı sağlasın. Və bütün bacılarımız xoş gəlib, səfa gətirib bu məclisimizə. Siz də tələsməyin, oradan kişilərinizə gedək deməyin, xahiş edirəm, qoyub əyləşsinlər. Səhərə kimi vursunlar. İndi bir qəşək, qəşək bir gözəl vağzalımız gəlsin. Bəy gəlimizlə əyləşdir saxında, sacında. Ondan sonra toyumuz yavaş-yavaş başlayacaq. Elə də xoşbəxt olasınız. Var olun. Bir-birinizə can deyin, can işləyin. Bir qəşək mahnı gəlsin və bütün qohumlar bu üçün. Bəyimizə gəlir əksə və sonra məclis başlayarım.
sağ olun, var olun. Oynan əlləriniz, əyaqlarınız yorulmasın. Bəlbəy gəlimizi dəyləşsiniz saxında, tacında. Mən indi istərdim bura bizim qardaşımız, Rafiq qardaşımız bura dəvət eləyəm. Çünki toy bacımız ən çox gəncəllər içində durduğu üçün, onun üçün mən gəncəlli birliyini bura dəvət eləmək istəyirəm, Rafiq qardaşımızı. O da gəlsin, xoş gəldin desin cəmaatdan, iyi məclisimizi yavaş açaq. Çünki qar olsun bizim birlik, Rafiq sağ olsun çox bu cəmaatın əziyyətini çəkir. Ona görə Rafiq qardaşımı bura dəvət eləmək istəyirəm. Və bizim elimizin gözəl şairi, gözəl qardaşımız Rövşən müəllim də bura dəvət eləmək istəyirəm. Çox xahiş edirəm Rövşən bəy, siz də buyurun bura. Çünki sən həm ailənin qohumusan, həm də ki, sən bizim qardaşımızsan. Amma kim indənə kim tamadan yaşayırdısa da, tamada sənət işlədirdisə da daha buraxsınlar. Çünki daha müğənilər tamadalığa keçiblər. Xoş gördük qardaş sizi. Əlbəttə zarafatdır. Hər ənin öz yeri var. Qardaş, indi Rafiq, sən bu birliksən, Gəncəli cəmatın birliyini sən sədirirsən, canın sağ olsun, indi xayiş eləm. Belə fikirləşdik ki, yəni belə olmalıdır. Aqsaqqaldan başlamaq lazımdır və şairdən başlamaq lazımdır. Ona görə siz cəmatımıza xoş gəldinizdir. Bir də xayiş eləm, Rafiq, biraz qabağa gəlin, qardaş. Hər vaxtınız xeyr olsun, hörmətli məclis əhli. Bugünkü günə, bu gözəl günə sevinib. Gələn, hər kəs bir gəncəli yox, dörd kənd bizim gözümüzün işidir, canımızdır, ürəyimizdir. Dörd kənddə mənim canım qurban olsun, elsiz, obasız biz həlvət təkə nəyə lazımıq? Qoy el var olsun, həmişə elimizdə toy olsun, sünnət olsun, xeyr işlər olsun. Bu gözəl balalara Allah xoşbəxt eləsin, Allah mehriban eləsin. Elə balalar olsun ki, elimizə, obamıza nümunəvi, barmaqla göstərilən balalardan olsun. Qoy bala olanda tək onun atası, anası onunla fəxr eləməsin. Elimiz o balalarla fəxr eləsin. Obamız bu balalarla fəxr eləsin. Allah bunları xoşbəxt eləsin. Allah mehriban eləsin. Ürəklər istəyən kim olsun. Mehbarə əlbəttə ki, uzun illər o bir bala üçün çox əziyyət çəkibdir. Qoy Allah bugün o balaya baxıb fəxr eləsin. O da belə atam, anam var deyib fəxr eləmiş olsun. Allah xoşbəxt eləsin. Allah mehriban eləsin. Var olun. Çox sağ ol Rafiq qardaşım. Çox sağ ol İmran qardaşım. Maşallah, yaxşı da tamadalığım varmış. Dəni isəm onun əladır. Hər şey gözəldir, hər şey yerindədir. Günaz mümin gözü aydın olsun. Oruç daimin gözü aydın olsun. Buradan çoxlu salamlar olsun. Çünki o da yəqin öz hədiyəsini də göndərib, öz təbrikini də göndərib. Günaz mümin doğuzluq yolları yaxın edib gəlib nəvət oyuna. Ən çox da sözsüz ki, bütün əzəb əziyyətlərini çəkən, bütün əzəb əziyyətlərini çəkən mehvarənin gözü aydın olsun. Allah bu balalarını, bu evlatlarını min putaq eləsin. Allah gözəl günlər qismət eləsin, necə ki, Rafiq qardaşım dedi. Və doğrudan da bu çəkilən zəhmətin bəhrəsini inşallah görərlər. Axşam Rafiq qardaşıma ciyər axşamı deydik. Belə baxdıq süfrəyə, deyir qardaşım, maşallah, kişi kimidir, elə nə xaşlaması, nə qorması, nə dolması, nə bilim, nə sanki ikinci bir toy edirdi. Ona görə də təşəkkür eləmək istəyirəm mehbariyə sözsüz ki, və bugün burada çox sağlıqlar deyiləcək, bugün burada çox sözlər deyiləcək və bu hər sağlıqlar sözsüz ki, hər ki gəncin üzərində olacaq. Gözləri aydın olsun bütün qohuma qrabanın, elin, obanın. Və bu toyu səbirsizliklə gözləyənlərin hər iki tərəfə bu qudalıqda mehriban olmalarını diləyirəm. Hər iki tərəfə bu qudalıqda şirin olmalarını diləyirəm. Nə qədər şirin olsalar, valla bu cavanlar da bir o qədər şirin olacaqlar. Elə bilirəm ki, bu belə də olacaq. Gözümüz aydın olsun, toyumuz mübarək olsun. Toya gələn qonaqlar xoş gəliblər, səfa gətiriblər. Mən də tamadanın
arzusuna qoşularaq, İbran qardaşımın arzusuna qoşularaq demək istəyirəm ki, tələsməyin və Mehbarə bütün toylarda olub və hər toylarda da çalışıb əlindən gələn qulluğu da eləsin və ən sonda da gedənlərdən olub ki, o toyu tam təsnifatı ilə yola verib. Ona görə də bugün bu toyu elə keçirək ki, elə gözəl eləyək ki, elə şirin eləyək ki, doğrudan da dillərə dastan olsun və Allah hər birinizin balalarınıza şirin gün göstərsin. Mübarək olsun, mübarək olsun, gözümüz aydın olsun və gəlin bir ayaq üstə duran o bəylərimizi bir gün alqışlayaq, bundan da inşallah toyumuz davam eləsin. Əl çalan əlləriniz var olsun və İbrahim müəllim, gör də bu uşaqların da toyunu özün çalacaqsan, gör nə varırsan. Bunların qadasından, Röşəm, bunlar olmasa biz kimi ki, bunların haləsi bir toy daha. Burada 30 uşaq varsa bir sezon toyudur, 30 nəfər. Ürəyiniz nə istəyir, oynamaq, rəqs eləmək. Hə, Röşəm də biraz da rep deyəcək, narahat olmaq. Maşallah, maşallah. Gəlsin görüm, oyun sizin qardaşım, buyur qardaşım. İndi xayiş edəm, başlayaq məclisimə yavaş-yavaş, çünki çox vaxt getdi. Nənələr, babalar, ki nənə baba da buyursun bura. Elə özdəki xayiş edəm, kimsə adın çıxəndə biraz tez gəlin, məclisi uzatmayın, yubartmaq olmaz. Tez-tez deyək ki, oyun biraz çox olsun. Oyun az olanda gedəndə bacılarınızı verdirək, bir intro yaxşı keçmədi. Pis idi, nəsə yaxşı deyirdi, amma oyun çox olun deyirlər, hə, yaxşı idi. Ona görə istərdik ki, oyun çox olsun. Oruç babası, Əlxan babası, Allah rəhmət eləsin, İlham babası, Əlbala babası, Namaz babası, Fərman babası, Bəhran babası. Biraz arıqlamış, dildə özünə gəlir dərs yavaş-yavaş. Var olsun. Cümşüt babası, Gülnaz nənəsi, Natel nənəsi, Gülümzər nənəsi var olsun, Tevşan nənəsi, Pakizə nənəsi, Sürayə nənəsi buradadır, qəşək döymə aşın prezidenti, patçağı. Allah canını sağ eləsin. Zəhrə nənəsi, Frəngiz nənəsi. Bir də ki, Nisan nənəsi kənddən gəlib, canı sağ olsun. Xoş gəlib, səfa gətir. Xayiş elə, babalar nənələr. Adları kimi çəkin. Namaz əmi haradadır? Bəyək, burada elə Allah canını sağ eləsin. Aqsaqqal kimi olsa, Ərdən buradaydı. Yenə yaxınlaşsınlar bura. Gəlirmi?
Babalar, babalar, hardan babalar, adlar çəkilən babalar. Gəlin görüm. Gəlin düzülün buraya. Allah sizin kölgənizi əks eləməsin. Hə, Nisan nəsin adını dedim, gələcək. Bəhram müəllim, buyurun, xahiş edirəm. Qasım babası. Gəlin görüm, gəlin, bir yaxın gəlin. Onsa sizdən heç istəmirlər ki. Niyə qorxursunuz? Bəli. Hər hamızın gözünüz aydın olsun. Namazdan biraz xahiş edirəm, belə durun. Gün o gün olsun ki, o gözəl balların, evlatlarının toyunu görmək Allah sizə hamıza qismət eləsin. Allah canınızı sağ eləsin. Həmişə belə gümrah olasınız. Bəhram hanım, siz nə tərsin? Yaxşısan. İndi sistemə qoyurlar, sən Armaniyadır. Kökəlirsən yavaş-yavaş. Vay, salam edəkim, gözəl poyer. Əlxan olası, xoş gördük. Ha, indi haradan başlayıq, kim deyəcək sözü? Bir iki günün sağlığı olsun. Bizim bəy gəlinin toyu mübarək olsun. Xoşbaxt olsunlar, yaxşı olsunlar. Bütün burada oturanların, subayların hamısının qoy belə bax, toyları mübarək olsun. Sağ olun, var olun. Gözləri aydın olsun. Hörmətli sülfa üzvləri, Allah Teala sizin hamınızə belə günləri göstərsin. Balalarınızə, nəvələrinizə, ailənizdə kimlər evlənməyib, hamısını Allah bu belə xeyir işi qismət eləsin. Mənim arzum odur, mənim o doğma kalan qızının nəvəsinin toyudur. Allah mübarək eləsin, Allah xoşbət eləsin. Allah yaryandan eləsin. Allah nəvəli nəticən eləsin. Çox sağ olun. Belə bu sürfa izlər. Həmizə can sağlığınızı arz edin. Çox sağ ol. Bugün sən çox danışdın, ayaq saxı. Sən bir coşursan, nasıl sevinirsən. Həmişə sevinəsən. Qoy burada yaddan çıxmasın. Qoy həmişə ürəyimizdədir, qəlbimizdədir. Allah Xəqani babasına da rəhmət eləsin. Çünki biraz yaddan çıxın. Neçə özümüz günah özümüzdədir. Allah ona rəhmət eləsin. Qasım bası buyursun. Xoşbaxt olsun, boşa qarayın. Bir-birinizi eşitib, bir-birinizi başa düşmüş olun. Hər iki bəyən ata-anasına göz aydınlığı verirəm, xoşbaxt olsunlar. Hər dediyiniz xoşbaxtlığı Allah Teala sizə qismət eləsin. Sağ olun, var olun. Sağ olun, xoşbaxt olun. Xoşbaxt olsun, qoşa qarsın. Xoşbaxt olsun, qoşa qarsın. Xoşbəxt olsunlar, qoşa qarısınlar, yar yanından olsun. Biri xalam nəvəsidir, biri baldızım nəvəsidir. Allah onları xoşbəxt eləsin. Qoşa qarısınlar, oğlu uşaq olsun. Allah xoşbəxt eləsin, bir yastıqda qocalsınlar, bir-birini başa düşsünlar. Çox sağ olun. Siz biri var dəndə, mənə bilim siz şeir dərsiniz. Niyə siz bir dənə şeir öyrənməsi qoyduk, bax, niyə bilmirsiniz? Yaxşı olar, biz hansı bir qıraq toy gedəndə yaşlar, vatlar elə şeir deyir, oturub baxır. Demək istəyirsən, deyin. Gözlə kənd balası belə olur, bax. Deyir, oğlan deyir, dam üstə deyir, çıxdım, at üstə mindim. Çəmənlikdən 7 qız gəlirdi, birini seçdim, Güneyli seçtim, qəlbimə vurdum. İndi alqışda niyə gəlmir? Xoşuna gəlmədi. Bu əsr yaşı yoxsa ay musqatlar çalmadı, ay musqat belə oxumadı. Belə də siz gözəlləşdirin da. Əziyyət çəkirsiniz, oğul böyüdürsünüz. Bir dənə şeyə də bir... Nə ola, deyət deyirsəniz gözəl olar da. Allah sizi saxlasın. Nazir nəsə demək istəyirlərsə, telavda haradadır o şey deyən. Siz şairiniz də var bilmirəm, bir çallar canınızı sarar. Bir qəşəm mahnı gəlsin görüm, babalar nələr üçün var olsun bütün nələr babalar. Bundan sonra hazırlaşdıq valideynlər, görək indi nə olacaq sonra, inşallah yaxşı olar. Ayşəyidim, Ayşə kərim, gəl balım ol, gəl, gəl. Var olsun, bəhrəm babası. Ay gözəlim, ay mələdim, sevgilim ol, gəl, gəl. Ayşəyidim, Ayşə kərim, gəl balım ol, gəl.
Var olsun namlı sirvesi, maşallah. Heç vaxt xəstələnməsinlər və kölgələri bu gözəl bağlarısından əksik olmasın.